Şəgəl. Bugünkü dərsimiz trigonometrik nisbətlərin tətbiqi ilə məsələ həllidir. Səhifə 190-da. 190-cı səhifədə ikinci məsələyə baxaq. Şəkildəki verilənlərə görə naməlum tərəfin uzunluğunu və naməlum bucağın dərəcə ölçüsünü tapın. Birinci şəkildə bizə bucaq və katetlərdən biri verilib və digər kateti istəyir. Ona görə də biz bu bucağın tangensindən istifadə eləyəcəyik. Tangensin düsturunda tangens 60 dərəcə bərabərdir qarşıdakı katetin Yəni x-in bitşikədə, yəni 66-ya nisbəti. İndi biz burdan tangens 60-ın qiymətini tapmalıyıq ki, bu tənliyimizdə yerinə qoyaq və dəyişənimizi tapaq. Tangens 60-ın qiymətini tapmaq üçün xüsusi kalkulyatordan istifadə eləyəcək. Belə bir kalkulyatordan istifadə eləyəcək. Burda tangens 60 yazırıq və tangens 60-ın qiymətini bizə göstərir. Təbii ki, bu qiyməti təxmini olaraq götürəcəyik, 0,73 götürəcəyik. Yazırıq. Tangens 60 dərəcə bərabərdir 0,73. İndi tangens 60-ın qiymətini tənliyimizdə yerinə qoyub x-i tapa bilərik. x/66 = 1.73. Burdan x-i tapsaq, x = 1.73 vurulsun 66. O da bərabər olacaq. Təbii ki, təxmini bərabər olacaq 114.3-ə. İkinci şəklimizə baxaq. İkinci şəklimizdə isə iki dənə katet verilib və bizdən bucağı soruşur. Yenə tangensdən istifadə eləyəcək. Tangens x = qarşıdakı katetin Yəni 231-in bitişi katetə, yəni 1524-ə nisbəti. 231-i 1524-ə böləndə alınır 0.15. Burdan indi tangens x-imiz 0.15-ə bərabərdirsə, o zaman x-imizin dərəcə ölçüsünü tapmaq üçün, yəni bucağın dərəcə ölçüsünü tapmaq üçün yenə kalkulyatordan istifadə edirik. Bundan əvvəl bizə dərəcə verilmişdi, qiymətini tapırdıq. İndi isə bizə qiyməti verilib, dərəcə ölçüsünü tapırıq. Ona görə də tangens üstü -1-dən istifadə eləyəcək. Tangens üstü -1 0.105 alınır 8.53 təxmini. Deməli, burdan x bərabərdir təxminən bərabərdir 8.53 dərəcə. Deməli bizim bucağımızın dərəcə ölçüsü təxminən 8.53 olacaq. Baq 4-cü tapşırığa. 4-cü tapşırıqda bizə ABD-nin və BDS-nin tərəflərinin uzunluqlarını və bucaqlarının dərəcə ölçülərini tapmağımız istəyir. ABD üçbucağımızda bizə bucağımızı və katetlərdən birini verib. Bununla biz digər kateti tapa bilərik. Yazaq. tangens 41 bərabərdir. Kəçidəki katetin, yəni BD-nin bitşik katetə, yəni 0.5-ə nisbəti. İndi biz əvvəlcə buradan yenə tangens 41-in qiymətini tapmalıyıq. Bunun üçün də yenə kalkulyatorumuzdan istifadə eləyəcəyik. Tangens 41. Tangens 41-in təxmini qiyməti 0.87 olacaq. İndi tangensin qiymətini bura da yerinə qoyub BD tərəfimizi tapacayıq. BD bölünsün 0.5 bərabərdir 0.87. Buradan da BD bərabərdir 0. 87 vurulsun 0.5. O da bərabər olacaq 0.435-ə. Deməli bizim BD tərəfimiz 0.435 olacaq. İndi digər tərəfimizi tapaq, yəni AB tərəfimizi. AB tərəfimizi tapmaq üçün də 41 dərəcəli bucağın kosinusundan istifadə eləyəcəyik. Yəni kosinus 41 bərabərdir bitişi qat edim. Yəni 0.5-in hipotenusa, yəni a-ya nisbəti. Burdan da yenə 41 dərəcəli bucağın kosinusunu tapmaq üçün kalkulyatorumuzdan istifadə edəcək. Kosinus 41. O da təxmini olacaq 0.75 İndi cosinusun qiymətini yerinə qoyaq. 0.5 bölünsün AB bərabərdir 0.75. Buradan da AB-ni tapsaq, AB bərabərdir 0.5 bölünsün 0.75. O da təxminən bərabər olacaq 0. 1667-yə. Deməli, tərəflərimizi tapdıq. BD tərəfini və AB tərəfini tapdıq. Bir dənə qaldı bizim ABD bucağımız. Baxın bu bucağımız. Bu bucağı tapmaq üçün bura da bir x ilə işarə eləyək. Sinusdan istifadə eləyəcək. Qarşıdakı katetin hipotenusa nisbətindən istifadə eləyəcək. Deməli yazırıq sinus x bərabərdir qarşıdakı katetin 0.5-in hipotenusa nisbəti, yəni 0.667-yə nisbəti o da bərabər olacaq 0.75-ə. İndi yenə sinus x = 0.75-dirsə, onda x-in qiymətini tapmaq üçün kalkulyatordan istifadə eləyəcək, ancaq bu dəfə sinus üstü -1 yazacağıq. Çünki qiyməti verilib, dərəcə ölçüsünü tapmaq üçün sinus üstü -1-dən istifadə eləyirik. Sinus üstü -1 0.75 75 O da olacaq 48 tam %59 dərəcə təxmini. Bu da təxminən 49 dərəcə eləyir. Deməli x bərabərdir təxmini bərabərdir 49 dərəcə. Burdan baxsaq uşaqlar, x həqiqətən də əgər A bucağımız 41 dərəcədirsə, x 49 dərəcə eləməli idi ki, onların cəmi 90 dərəcə olsun. Deməli bu şəkildə BDS üçbucağının bütün tərəflərini və bucaqlarını tapmaq mümkündür. İndi baxaq səhifə 192-də 9-cu tapşırığa. Burada bizə bir sürüşkən verilib. Təbii ki, burada da düzbucaqlı üçbucaq üç alınır. Və bizə sürüşkən yolunun uzunluğunu, yəni buranı, hipotenuzunu istəyir bizdən. Bunun çünündə bu bucağın, 53 dərəcəli bucağın sinusundan istifadə eləyəcək. Yəni sinus 53 dərəcə bərabərdir qarşıdakı katetin, yəni 3.6-nın x-a nisbəti, yəni hipotenuzan nisbəti. Burdan sinus 53-ü tapsaq, yenə onu kalkulyatorla tapırıq. sinus 53. Sinus 53 dərəcə təxminən bərabər olacaq 0.8-ə. sinus 53 dərəcə 0.8. İndi sinusun qiymətini yerinə qoyub x-i tapacağıq. 3.6 bölünsün x = 0.8. Burdan da x = 3.6 bölünsün 0.8. Bu da bərabər olacaq 4.5. Uşaqlar, burdakı qiymətlər təbii ki, təxmini qiymətlərdir. Yəni nə qədər dəqiqliklə götürsüzsəz, qiymətiniz o qədər real qiymətə daha yaxın olacaq. Amma yenə də burada aldığımız qiymətlər sinusun, kosinusun, tangensin qiymətini təxmini götürdüyümüzə görə aldığımız qiymətlər hamısı təxmini olacaq.